Türkiye'nin Rusya təyyarəsini vurmasına münasibətiniz necədir? Əla. Əla. Niyə keçmişsin ki? Keçmə. 3-4 dəfə xəbərdarlıq eləyiblər ki, gəlib mənim torpağıma keçmə. Keçəcəksən vuracaq. Keçməyidi sərhədi? Əlbəttə pis. Türkiyənin prezidenti, baş nazir bəyan eləmişdi ki, hər hansı dövlətin aviasiyaları, samolyotu qırıcılarına asılı olmuyor. Bizim sərhədi bozarsa, biz ona qarşı adekvat atıb tədbir görməliyik. Yəqin ki, bunlar xəbərdarlıq elədilər. Baxmayandan sonra dövlətdir də, dövlət öz addımını atdı. Yəqin onlar bizdən daha yaxşı bilirlər. Sərhəd pozulub və Türkiyənin sərhədi pozulmanın qabağını almağı o özünün borcu bilir və qanunla onu eləyə bilər. Bu hadisə Azərbaycana təsir edə bilər? Ya mən turizm sektorunda çalışdığım üçün mən ümumiyyətlə düşünürəm ki, Türkiyə olsun, Azərbaycan olsun, bizim üçün ən birinci gələn turistlər Rusiyadandır. Yəni Türkiyəyə də ən birinci gələn turistlər almanlar, bir də türk ruslardır. Yəni rus təyyarəsini vurmaqla sadəcə rus turistlərin ora gəlişin qarşısını alırlar. Bu da bir mənalı olaraq büdcəyə təsir göstərir. Yəni bir dənə təyyarəni vurmaqla nəyə nail olduqlarını bilmirəm. Təsir edə bilər, bəli. Təsir edə bilər əlbəttə ki. Türkiyə bir şey olanda mən qorxuram. Elə bilirəm bizə də nəsə olacaq. İstəmirəm. Bu üç ölkə istəmirəm bir-birinə ilə düşman olsun. Məncə pisləşməyəcək. Çünki çox bağlıdır iqtisadi cəhətdən. Türkiyə ilə Rusiya arasında münasibətləri həm iqtisadi, həm siyasi əlaqələri var idi, siz bilirsiniz. Milyardlarla ticarət əlaqələri var onların. Biz istərdik daha yaxşı olsun. Daha yaxşı olsun, onun bizə köməyi yaxşı olar. Təsir edə bilər. Onu demək çətindir, amma hər ehtimala qarşı orada nəsə sınır, onun çıtdağı gəlib bizə də düşür. Təsir deməzdim. Yəni Azərbaycan müstəqil bir ölkədir, müstəqil bir fikri var, müstəqil bir siyasəti var. O da araşdırır və öz fikrini deyəcək Azərbaycan. Siz Rusiya tərəfdarsınız, yoxsa Türkiyə tərəfdarsınız? Valla mən istəyirəm, mənim ölkəm üçü ilə də mehriban olsun. Birinci Türkiyə, sonra da Rus. Biz Russuz da qala bilməliyik. 70 il orada yaşamışıq. Əlbəttə Türkiyə. Mənim millətim Azərbaycanlıdır, yəqin Azərbaycan Türkü. İndi sözü bir nəticə çıxardı, biz kimin tərəfdə ola bilərik? Əlbəttə Türkiyənin. Türkiyə tərəfdarıyam. Tolerantamı, fərq etməz Türkiyə və yaxud Rusiya. Rusiya da bizim qonşu dövlətdir. Millətimizin demək olar ki, neçə faizi orada çörək qazanır, orada yaşayır. Qonşu dövlətdir. Türkiyədəki biz dayanadır, yəni bir millət, iki dövlət. Türkiyə bizim qardaşlarımızdır, cəncigərimizdir, müsəlman ölkədir, NATO-nun yeganə müsəlman üzvidir. Biz istəməzdik ki, Türkiyənin hər hansı bir daxili və xarici siyasətdə və təhlükəsizlikdə hər hansı bir narahatçılıq yaransın. Rusiya da sözü deyən bir ölkədir dünyada. Yəni Rusiyanın özünün də dəstəxəti var, sözü var. Təbiidir ki, Rusiyanı da istəmirik. Orada da müsəlman qardaşlarımız, bacılarımız yaşayırlar. Əsas mən, məntiq nə deyirsə burada, əql, fərasət nə deyirsə onun tərəfdarıyam.